Bir kilo gülü gedib alıp bilmem harda koyup başına ki mən beləyəm. Şəpidi geyinib ayağında ki mən belə, mən mixənli olacaq. Haranın mixənliyi sən yaraşır? Haranın mixənliyi? Ha, indiki müğənlilərin hamısı elə o viddən gəlib müğənli olublar. O vid fasondan gəlib müğənli olublar. Hamısı olmazdı. Ha, hamısı elə 90% o vəziyyətdə gəlib. Səhər başımı qarışdırdı. Video diqqətlə izlədim izləməyə. Qulaqlarım, fikrim oradaydı. Bu kişi bayram kişi. Mən kişi deyəndə, aqsaqqal deyəndə deyirlər ki, Saraxan, o niyə kişi deyirsiniz, niyə aqsaqqal deyirsiniz? Bu nə deyim ki? Məcburam. Bu kişi, bu bayram kişi. Bu düşünürdü ki, yox, bu düşünür ki, yoldaşla bağlı. Nə bilim, gülbükədir, güldandır, gültikandır. Onunla bağlı ifadələr var, sözlər var. Onları deyəndə hamı onu alqışlayacaq. Bəlkə də alqışlayırlar, amma mən alqışlamıram. Sənin, ay bayram kişi, o arvadından, o uşaqlarının anasından sən daha doğrusu, heç geri qalmırsan. Başa düşdü, o gəldi, o burada özünə bir məskən saldı, nə bilim, başladı ünlü olmağa, tanınmağa, onun ən böyük arzusu idi. Nə bilim, imicin dəyişir, nə bilim, nəyin dəyişir. Sən burada nə gəzirsən, ay bayram kişi, sən nə gəzirsən, ay mənim şabranlım. İndi bir 10-15 gündən sonra, bilirsiniz də mart aydı, torpaq dirçəlir. Otlar, nə bilim, nələr, başlayır gül açmağa. Təbiət oyanır da. Neyinirsən, yer belləməlisən, düz deyib. Getməlisən, artıq, nə bilim, gübrə gətirməlisən, nə gətirməlisən. Torpaq səni gözləyir. Sən burada nə gəzirsən, bu daşın üstündə, bu asfaltın üstündə və arvadı və iradlar tutursan. Ay bayram kişi, sən nə gəzirsən burada? Get kəndivə, kəsəyivə, gələnlə heç kim səni burada möhkəmcə tutub saxlamayıb. Düzdür, həmişə deyirik ki, qadınlar, amma bu kişinin, mən düşünürdüm dönəcək kəndə, hələ ki dönməyib, hələ ki buralarda fırlanır, gəh o mağazada, gəh bu ticarət mərkəzində, gəh nə bilim harada görünür də tez-tez. Səninlə o bəyənmədiyin arvad var, həyat yoldaşın var, uşaqların anası. Səninlə onun arasında artıq heç bir fərq yoxdur, elə ikiniz də eyni adamsız. Göt kəndi və kəsəyvədə nə görmüşsünüz bu asfaltda? Gəldin, səni gördülər, tanıdılar, sözü dedin, indi çıx get də kəndi və kəsəyvə, inəyi bu saxla, qoyun bu saxla, mal bu saxla, qar bu saxla, get atıva sahib çıx, anıva sahib çıx, nə bilim, o arvadının atasına sahib çıx. Demirsən, məni sevir, çox istəyir. A kişi, a bayram kişi, sən nə gəlib yapışdın bu mərkəzdən, Bakıdan? Mən sənin dedikləri artıq heç birini qəbul etmirəm. Başa düşdünüz?